Ordumuz Ermənistan Silahlı Qüvvələrinə məxsus daha bir pilotsuz uçan aparatı məhv edib. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, avqustun 6-sında günorta saatlarında Ermənistan Silahlı Qüvvələrinin bölmələri taktiki pilotsuz uçuş aparatı vasitəsilə Ermənistan-Azərbaycan dövlət sərhədinin Tovuz rayonu istiqamətindəki mövqelərimiz üzərində kəşfiyyat uçuşları keçirməyə cəhd göstərib. Hava hücumundan müdafiə bölmələri tərəfindən düşmənin növbəti fuası dərhal aşkar olunaraq məhv edilib.